İcbari tibbi sığorta və təbib koordinasiyası ətrafında ciddi suallar. 2025-ci il üzrə İcbari Tibbi Sığorta Fondunun büdcə bölgüsü ətrafında səslənən iddialar səhiyyə sistemində şəffaflıq, rəqabət və etik idarəetmə ilə bağlı ciddi suallar doğurur. İddialara görə icbari tibbi sığorta və təbibin işbirliyi nəticəsində büdcənin 50-60% müəyyən şəbəkəyə daxil olan klinikalar arasında bölüşdürülüb, digər 40% isə bazarın qalan iştirakçılarına çatıb. Bu bölgünün ədalətsiz olduğu və bəzi klinikaları maliyyə sıxıntısına saldığı bildirilir. Sistemin əsas icra qurumu olan təbib və maliyyələşməni həyata keçirən icbari tibbi sığorta üzrə Dövlət Agentliyi arasında koordinasiya mexanizmləri illərdir müzakirə olunur. Lakin bu dəfə iddialar daha konkret adlar və ünvanlarla səslənir. Şəbəkənin əsas fiqurlarından biri kimi yeni klinikanın direktoru Barat Yusubov göstərilir. Yeni klinikaya daxil olan xəstələrin müəyyən özəl tibb mərkəzlərinə yönləndirildiyi iddia olunur. Bu mərkəzlər sırasında EG Hospital, Olimp və EHB Güvən klinikalarının adları çəkilir. Qeyd edək ki, EG Hospitalın direktoru Baratın həyat yoldaşıdır. Daxil olmuş məlumatlara görə EG Hospital yaxın tarixlərə qədər digər klinikalarla müqayisədə 15-20 dəfə çox sığorta dövriyyəsi göstərib. Yoxlamalar zamanı dövriyyənin süni şəkildə azaldıldığı bildirilir. Yeni klinikaya müraciət edən xəstələrin sistemli şəkildə EG Hospitala yönləndirilməsi baş verib. Bütün xəstə kodlarının isə icbari tibbi sığorta tərəfindən təsdiqləndiyi və bunun üçün münbit şərait yaradıldığı iddia edilir. Mediatvaz.com bildirir ki, əgər bu faktlar təsdiqini tapsa, burada maraq toqquşması, rəqabət mühitinin pozulması və bərabər çıxış imkanlarının məhdudlaşdırılması kimi ciddi hüquqi məsələlər ortaya çıxır. Bu iki xətt arasında qeyri-formal koordinasiya mövcuddursa və qərarlar dar çevrədə formalaşırsa, sistemdə balans pozulmuşdur. Sadalanan məsələlər vəzifə səlahiyyətlərindən sui-istifadə hallarının dövlət vəsaitlərinin məqsədli və şəffaf xərclənməməsi prinsipinin rəqabət mühitinin qorunması mövzusunu aktuallaşdırır. Burada əsas məsələ şəxsi münasibətlərin olub-olmaması deyil, dövlət vəsaitinin bölgüsündə obyektivlik və şəffaflığın təmin olunmasıdır. Cavab gözləyən suallar cəmiyyət üçün maraqlıdır. Belə ki, 2025-ci il üzrə icbari tibbi sığorta bölgüsünün klinikalar üzrə detallı statistikası niyə açıqlanmır? Yeni klinikadan yönləndirilən xəstələrin sayı və ünvanları barədə rəsmi hesabat varmı? Audit və daxili nəzarət mexanizmləri hansı nəticələri göstərib? Əgər sistem təmiz və qanuna uyğundursa, bu sualların cavabı açıq şəkildə ictimaiyyətə təqdim olunmalıdır. Əks halda sadalananlar sadəcə əməkdaşlıq modeli deyil, qapalı qərar vermə mexanizmi kimi qəbul ediləcək. Araşdırma xarakterli iddiaların dəqiqləşdirilməsi üçün adları çəkilən şəxslərin və qurumların mövqeyi də dinlənilməlidir. Şəffaflıqsa yalnız açıqlama ilə deyil, sənədlərlə sübut olunmalıdır. İddialarda icbari tibbi sığorta ilə müqaviləli olan bir sıra özəl tibb müəssisələrinin də adları çəkilir. Məsələn, Yasamal Hospital, Avropa Beynəlxalq Hospital və Gəncə Beynəlxalq Xəstəxanası. Bu müəssisələrin biznesmen Famil Musayevin nəzarətində olduğu görünüşündən dolayı mexanizmlərlə tibbi planlama departamentində vəzifə tutan şəxslərin gəlir mənbəyinə çevrildiyi iddia edilir. Adı çəkilənlər arasında Hikmət İbrahimlinin də olduğu bildirilir. Ən ağır iddiamsa budur ki, bəzi böyük dövriyyəli özəl klinikaların əvvəlcədən razılaşma əsasında onlara ayrılan icbari tibbi sığorta dövriyyəsinin 10%-ni rüşvət kimi geri qaytarması barədə məlumatlar dolaşır. Əgər səslənən iddialar sübuta yetirilərsə, aşağıdakı hüquqi çərçivələr gündəmə gələ bilər. Vəzifəli şəxslərin xidməti mövqidən şəxsi maraq üçün istifadə etməsi, Cinayət Məcəlləsinin 308 və 311-ci maddələri, vəzifə səlahiyyətlərindən sui-istifadə və rüşvət alma, Rəqabət Məcəlləsi, bazarda üstün mövqidən sui-istifadə və ayrı-seçkilik, dövlət vəsaitlərinin xərclənməsində bərabərlik və şəffaflıq prinsiplərinin pozulması, icbari tibbi sığorta mexanizmi sığorta hadisələrinin kodlaşdırılması, tibbi xidmətlərin təsnifatı və ödənişlərin təsdiqi üzərindən işləyir. Əgər kod təsdiqləri selektiv qaydada aparılıbsa və yönləndirmələr inzibati təsirlə formalaşıbsa, bu artıq sistemli müdaxilə deməkdir. 2025-ci il üzrə icbari tibbi sığorta büdcəsinin klinikalar arasında bölgüsü hansı meyarlara əsaslanıb? Eyni profil üzrə xidmət göstərən müəssisələr arasında dövriyyə fərqi niyə 15-20 dəfədir?
Xəstə yönləndirmə mexanizminə kim və hansı əsaslarla nəzarət edir? İcbari tibbi sığorta müqavilələrinin monitorinqi və audit nəticələri niyə ictimaiyyətə açıqlanmır? İcbari tibbi sığorta sistemi sosial ədalət və bərabər tibbi çıxış prinsipi üzərindən qurulmalıdır. Əgər dövlət vəsaiti müəyyən qrup klinikaların xeyrinə yönləndirilirsə və bazarda qeyri-bərabər rəqabət formalaşırsa, bu artıq təkcə maliyyə məsələsi deyil, ictimai etimad böhranıdır. Araşdırmalarımız davam edir. Qarşı tərəfin də cavab haqqını tanıyırıq.